Şəkildə 3 fərqli fiqur var. Ulduz, kvadrat və üç bucaq. Fiqurlar müxtəlif saydadır. Beləliklə, bizdə 5 ulduz, 3 kvadrat və 6 üç bucaq var. Hər fiqurun qarşısında sayları yazılıb. 5 ulduz, 3 kvadrat və 6 üç bucaq. Ümumilikdə neçə fiqurumuz var? Fiqurların cəmini tapmaq üçün onları toplamalıyıq. Gəlin toplayaq. 5 üstə gəl 3, üstə gəl 6. Deməli, 5 üstə gəl 3, yəni 5 ulduz üstə gəl 3 kvadrat. 5 və 3-ü toplayıb 8 alırıq. İndi isə 6 əlavə etməliyik. Gəlin 6-nı əlavə edək. Bu ifadənin cavabı nə olacaq? Ən sadə yol cavabı tapmaq üçün bütün fiqurları toplamaqdır. Gəlin hesablayaq. 8 üstə gəl 6 bərabərdir 14. Belə olduğu halda 5 üstə gəl 3 üstə gəl 6 ifadəsinin cavabı da 14 olacaq. Gəlin toplananların yerini dəyişək. Eyni ifadəni yazırıq. 5 üstə gəl 3 İlk öncə üstə gəl 3 və 6-nı toplayaq. İlk öncə 3 və 6-nı toplayıb 9 alırıq. 3 və 6-nı toplayıb 9 əlavə edirik və 5 alınan cavaba 5 əlavə edirik. 14. 5 üstə gəl 9 cavab bərabərdir 14. 5 üstə gəl 9 toplamanı bilmirsinizsə və bu cavaba inanmırsınızsa 5 və bu cavaba daş tapmırsınızsa onları saysanız 5 və 9 daş tapın. 14 onları saysanız çətinliyi zaman ki bu yoldan istifadə edə bilər çətinliyi toplananların yerini yenə də dəyişdə bilər birinci toplananların yerini yenə də dəyişsək 1-ci 3 əlavə etsək cavab 14 olar. 11 alaraq beləliklə toplananların yerini dəyişdikdə cəm dəyişmir. Toplananların yerini dəyişdikdə cəm dəyişmir və cavab 14 olaraq qalır.